biz meydanda o barədə söz vermişik bir-birimizə. 40-50 minlə çıxacaq ortalığa və o zaman hökumət bir az da dəyişəcək. Əgər bugün sizə iş təklif edirlərsə, JEK-dən gəlib sosial problemlərinizin həllini təklif edirlərsə, sabah 40-50 min olanda başqa sifətli olacaq o hökumətdə, ardınca 100 minlərə biz çevriləndə artıq bu millətin önünü kimsə bağlamayacaq. Həmin İlham Əliyev də görürsünüz ki, kifayət qədər, belə deyək, şəraitə görə dəyişə bilən adam. 3 ay idi şəhid ailələri yadına düşmürdü, amma 3 aydan sonra milləti görüncə meydanda şəhid ailələrindən ötürü hətta kövrəldi də. İndi deməli, bax, mən sizi əmin edirəm. Bax, siz gəlin növbəti mitingdə. Bizim növbəti mitingimiz olacaq, o bir neçə həftə söhbəti böyük söhbət deyil. Dəyişim istəyən millət bir neçə həftəyə görə avqatdan düşməz. Yox, əgər bir neçə həftəyə görə avqatdan düşəcəksə, bağışlamayın. Bağışlayın məni. Onda deməli ki, dəyişim istəmirik biz. Onda deməli ki, biz sadəcə acıqlanmışıq nəyə görəsə, ya da bunu hansısa bir məqsədlə biz edirik. Biz dəyişim istəyiriksə, özümüzə hörmət istəyiriksə, hüquqi dövlət istəyiriksə, o istək bizi bir-iki həftəyə tərk eləməz. Və biz deməli, növbəti dəfə meydana çıxanda, 40-50 min olanda bilirsiniz nə olacaq? Kredit güzəştlərinə gidəcəklər, uşaq pullarını bərpa eləyəcəklər, pensiyaları artıracaqlar, sosial müavinətləri artıracaqlar, təcili şəkildə iş yerləri açacaqlar, həmin neft fondunun hesabına yeni layihələr yaradacaqlar. Ola bilsin ki, təhsildə, səhiyyədəki xərclərlə bağlı güzəştlər eləyəcəklər. Həmin o neçə müddətdir Azərbaycandakı 400 min təkcəbaşı şəhərində qeydiyyat sənədi olmayan, o kupçası el arasında deyirlər, olmayan evlər ki var, onların başlayacaqlar qeydiyyat sənədlərini, dövlət aktlarını verməyə. Bax, nə qədər sizə güzəşt edəcəklər, hələ mən böyük dəyişikliyi demirəm, ha. O böyük dəyişikliyə gedib çıxana qədər yol üstü bilirsiniz nə qədər sizin probleminiz həll olacaq. Hələ yol üstü sadəcə 40-50 minə çıxmağın hesabına siz indiyə qədər sizə çox məçhul görünən, çox çətin görünən nə qədər problemin həllinə nail olacaqsınız. Ona görə də heç bir halda ruh düşkünlüyünü yaxın buraxmayın. Bu bizim təklif elədiyimiz dinc yolu təftiş eləməyin. Onsuz da indi biz bacarmayacaqsa dinc yolu, siz hansısa başqa bir yolu gedəcəksə, biz sizin əl qolunuzu tutub bağlaya bilməyəcəyik ki. Amma hələ ki imkan var, biz deyənlə gedin. Bu daha sərfəlidir, millət üçün sərfəlidir, dövlət üçün sərfəlidir. Bax, dinc şəkildə növbəti mitingə hazırlaşırıq, biz onun razılığını bir yolla alırıq və siz 40-50 min adamdan gəlirsiniz, heç bir ruhdan düşməyə yaxın buraxmırsınız, gündəmin dəyişməsinə imkan vermirsiniz, ruh düşkünlüyü yaradanları özünüz qınıyırsınız, millətin hər bir əzilən övladına hamımız sahib çıxırıq və həmin o məşhur şuar ki vardı, ha, hamı bir nəfər üçün, bir nəfər hamı üçün. Hamılıqla, millətcə bu şəkildə səfərbər oluruq və Azərbaycana arzuladığımız azadlığı və ədaləti bircə səylərimizlə gətiririk.